Martın 13-də Bakının Sabunçu rayonu Pirşağı qəsəbəsində taksinin vurduğu piyada Nurlan Hümbətov bir gün sonra xəstəxanada ölüb. Hadisə nəticəsində ölən Nurlan bir müddət öncə evlənib. Mərhum 6 ay sonra ata olacaqmış. Qeyd edək ki, sözü gedən hadisə martın 13-də saat 22 radələrində baş verib. Qəhrəmanovun idarə etdiyi London taksi markalı avtomobil yolun kənarında dayanan piyada Nurlan Hümbətovu vurub. Daha sonra orada dayanmış Mitsubishi markalı avtomobilə çırpılıb. Faktla bağlı araştırma aparılır.